Değerli şagirdlər, Qalata Mat 1 basit eşitsizliyi mövzusundan test 3-dən sual izahına davam edirik. Əli və Elmirlə bir yerdə maksimum x üstəgəl y uşağı var. Burada x, y daxildə z verib. Əgər z veribsə Elmir, birinci qiyməti seçməliyəm. X burada maksimum nə olar? 3. Y maksimum nə olar? 4. Qoyuram yerinə 3 üstəgəl 4, 7. Z verəndə qiyməti əvvəlcədən seçirəm, mənə lazım olan uyğun. Məsələn, maksimumuydu, sonra eləyirəm. 5-ci sual, maksimum 2a üstəgəl 3b. Yenə daxildə z verir. A maksimum nə olar? Mənfi 2 olar. 2 vur mənfi 2. B maksimum nə olar? 2. B 3 olmur axı. Hə, daxil deyil. Daxil deyilə görə yox, z-dir deyə. Z-dir. 3 vur 2. 6 üstəgəl 6 çıx 4, 2. Yəni A variantı. Aydındır. İndi ikinci suala diqqət edin. Minimum x sıx y və yenə z deyir. X sıx y, mən cavabın balaca almağını istəyirəmsə, gərək x-i az seçim, y-i çox seçim ki, çıxanda cavab az alınsın. X səbirli ol. Z veribdir. Bəli, x-ə mənfi 3, y-ə 5. Mənfi 3 çıx 5, əla. Mənfi 8. 6-cı suala baxaq. Minimum x üstəgəl 4 y istəyir. Nə edəcəm? 2x lazımdır, düzdür. Hər tərəfi 2-yə bölürəm. Mənfi 1, x 4. Hə? 4 y lazımdır. Bu da 2 y 4 ansında 2-yə vuram. Mənfi 8. Amma gəlin biz bunu 2-yə vurmayaq. Birinci bunu da 2-yə bölək, öz qiymətini tapaq. Çünki mən qiyməti seçmək aldım. 2-yə bölürəm, mənfi 2, y 5. İndi minimum x üstəgəl 4 y. X də minimum seçməliyəm. X minimum nə olur? 0. X 0. Üstəgəl. Y minimum nə olur? Mənfi 1. 4 vur. Mənfi 1. Bu da olur mənfi 4. Yəni E variantı. Aydındır? Bəli. Üçüncü suala keçdik. Üçüncü sualda maksimum x üstəgəl y. X üstəgəl y r verir. Bunları alt-alta toplasam mənfi 1, x üstəgəl y və 8 alınır. Maksimum variant da 7 olur. Davam edək. 7-ci sual. Burada da AB-ni r verib, z verməyib. Birinci 2a üstəgəl 3b. 2a-nı tapmaq üçün hər tərəfi 2-yə vururam. 3b-ni tapmaq üçün hər tərəfi 3-ə vururam. İndi 2a üstəgəl 3b-ni tapmaq üçün alt-alta toplayıram. Bizə nə lazımdır? Max 2a üstəgəl 3b. 2a üstəgəl 3b-də max oldu 6, çünki 7-dən kiçik olmalıdır. Fərq nədir? R verəndə hesablamanı eləyib, sonra qiyməti seçirəm. Z verəndə qiyməti əvvəlcədən seçib, sonra hesablayıram. 4. 4-də max x sıx 2y və xy yenə nə verib? R verib. Onda mən x-i max seçeyim. X-i maksimum seçirəm. Nə olur? 3. Ya da gəlin saçdırmayaq sizi bir dəfəlik. X-i olduğu kimi yazdım. Mənə mənfi 2y lazım. Yəni bu ifadəni mənfi 2-yə vuram bu ifadəni. Bu ifadəni mənfi 2-yə vuram da yerlər də dəyişir. Olur mənfi 4, mənfi 2y. Buna mənfi 2-yə vuram da olur 2. İndi bunları alt-alta toplayıram. Olur mənfi 8, x sıx 2y və 5. Max dediyi üçün 5-dən kiçik olmalıdır, oldu 4. Aydındır? Bəli. 8-ci sual. 8-ci sualda minimum 2a üstəgəl b lazımdır. Birinci ilk ifadəni 2-yə vururam. 2, 2a, 8. Bunu da olduğu kimi yazıram. Sonra alt-alta toplayıram. 3, 2a plus b, 11. Bu da oldu 4. Aydındır? 9-cu sual. Bizə deyib ki, x kvadrat üstəgəl y kvadrat z-dir. Maksimum istəyir. Deməli, nə edəcəm? Özlərinin maksimum olduğunu deməyib. Biz birinci bu yuxarıdakı ifadənin kvadratını alaq, x kvadratın aldığı aralığı tapaq. Mənfi 2 ilə 4 arasındadırsa, kvadratı ən az nə olar? 0. Ən çox nə olar? 16, amma daxil deyil. Mənfi 3 ilə 1 arasındadırsa, kvadrat yenə ən az olar? 0. Ən çox 9. Əla. 9-da daxildir. Bunları alt-alta toplayıram. Buradan fikir verin, 25 alınacaq, amma daxil deyil axı. Onca 24. Aydındır? 13-cü sual. Bu ifadədən başlayaq. Birinci bunu çarpaz vururam. Alınır a üstəgəl b bərabərdir 4b. Yəni a oldu 3b. A-nı 3b tapdıq. Əla. A-nı 3b tapandan sonra aparıb burada yerinə qoyuram. 3b-dən b çıxanda nə olacaq? 18 kiçikdir 2b, kiçikdir 25. Bunu da 2-yə bölsəm,
9 kiçikdir B, kiçikdir 12,5 edir. İndi bizə istəyir max A üstə gəl B. B maksimum nə olacaq tam ədəd olduğu üçün? 12,5-dən kiçikdirsə 12. A da bərabərdir 3B-yə, deməli oldu 36, topladım oldu 48. Aydındır? 10-cu sual. Minimum x kvadrat çıx y kvadrat. Baxaq. Birinci bu kvadratları tapaq, sonra çıxmağı düşünərik. X kvadratı tapıram. Mənfi 3 ilə mənfi 1 arasında 0 yoxdur. Deməli 0-ı düşünməyəcəm. Kvadrat ən balaca 1 olur. Ən böyük də 9. 9 daxil deyil. Aydındır? Y kvadrat da olur 16 ilə 36 arasında. İndi bizdən istəyir ki, x kvadratdan y kvadratı çıxın. Onu mən götürərəm x kvadratı böyük, yəni 9. Gəlin uşaqlar, bunu mənfiyə vurun, bir sətir daha əziyyət çəkək. Bu olacaq mənfi 36, mənfi y kvadrat, mənfi 16. İndi rahat alt-alta toplayaq, bununla bunu. Toplayanda olacaq mənfi 35, x kvadrat çıx y kvadrat və 9 ilə mənfi 16-nı toplayanda mənfi 7. Minimum istəyir, mənfi 35-dən böyük olmalıdır, mənfi 34. Aydındır? Bəli. 14-cü sual. 14-cü sual bayaqki sualı oxşuyur. Birinci bunu vururam. A çıx B olur 2B. A da olur 3B. A-nı 3B tapdıq. Aparıb yerinə qoyuram. 2 dəfə 3B nə oldu? 4B. 2 vur 3B nə oldu? 6B. 6B. 7B, 35. Oldu mənfi 14, kiçikdir Elmirin vura bilmədiyi kimi 7B və 35. 7-yə bölürük, mənfi 2, B və 5. İndi B bu aralıqdadır. Bizə minimum A üstə gəl B lazım. Minimum alınsın, B-ni minimum götürəm, mənfi 1. A da 3B-dir, A da olur mənfi 3. Mənfi 3 ilə də mənfi 1-i toplayanda mənfi 4. Aydındır? Bəli. 11-ci sual. 11-ci sualda A bərabərdir x kvadrat üstə gəl 4x üstə gəl 3 maksimum A istəyir. Bunu necə eləyəcəm? Uşaqlar, bu bir şeyin kvadratına oxşuyur. X üstə gəl 2-nin kvadratına. X üstə gəl 2-nin kvadratına açanda x kvadrat üstə gəl 4x üstə gəl 4 eləyir. Mən əgər bu ifadədən 1 çıxsam, elə x kvadrat üstə gəl 4x üstə gəl 3 olar. Bizdən də maksimum A istədiyi üçün mən bu ifadəni maksimum ala bilməliyəm. Bunu maksimum almaq üçün düşünürəm. Mənfi 2 və 1 arasındakı qiymətlərdən nəyi yerinə qoysam, bu ifadə maksimum alınır. 1-i yerinə qoysam, 1 üstə gəl 2-nin kvadratı çıx 1. Bu eləyir 9 çıx 1, 8. Amma məsələmiz nədir? Axı bu 1 ola bilməz, 1 daxil deyil. Onun üçün aldığım cavab da 8-dən kiçik olmalıdır. A kiçik olmalıdır 8-dən. Aydındır? 8-dən kiçikdirsə də maksimum 7 olur. Başa düşdük? Bəli. Gəldik 15-ə. 15-də A kiçikdir, B kiçikdir 0. A üstə gəl, 2B üstə gəl, C mənfi 11 verib. Minimum C istəyir. C-nin minimum alım deyə A ilə B-ni bacardığım qədər böyük verməliyəm. A ilə B-ni bacardığım qədər böyük verməliyəm və bunlar tam ədədlər. Mən A-ya mənfi 2 versəm, B-yə mənfi 1. Mənfi 2 ilə mənfi 2-ni topladım, nə oldu? Mənfi 4. Üstündə C gələndə mənfi 11 alınmalıdır. Amma C müsbət verir uşaqlar. Baxmadığımız bir şərt var. C nə olmalıdır? Müsbət olmalıdır. C müsbət olmalıdırsa və minimum olmalıdırsa. Düşünüm görüm mən bunu necə eləyə bilərəm. İndi biz mənfi 2, mənfi 1-i yoxladıq. Olmadı. C-yə 1 versəm, mənfi 11-dən 1 çıxanda mənfi 12. Buna bir mənfi 1 verərəm. Buna da mənfi 10. Baxın, mənfi 10 üstə gəl. Mənfi 2 üstə gəl 1. Bu eləyir mənfi 11. Eləyir. Deməli, C-miz 1 ola bilər. Niyə 1 ilə başladım? Deyir ki, C müsbət tam ədəddir və minimum tam. Müsbət minimum ədəd 1-dir. Və həqiqətən 1-i yerinə verəndə mən A və B-ni elə istədiyim qiymətləri verə bilərəm ki, o mənfi 11 cavabı alına bilər. Deməli, minimum bir qiymətini almaq olar. Aydındır? Bəli. 12-ci sualı keçdik. 12-ci sualda B kvadrat çıx 8B üstə gəl 10. Bu yenə B çıx neçən kvadratına oxşuyur? 4-ün. 8B alınsın deyə. Bu olur B kvadrat çıx 8B üstə gəl 16. Bundan bir dənə də 6 çıxsam, bunu oxşayacaq. Eyni olacaq daha doğrusu. Minimum B istəyir. Minimum alınsın deyə. Burada nə qiymət qoysam ən az alınır? Ən az alınması üçün bu B çıx 4-ün kvadratı yaxın olmalıdır da 0-a. Çünki kvadrat 0-dan balaca alınmır. Mən əgər B-yə 3 versəm, 3 çıx 4-ün kvadratı çıx 6.
-5 eləyəcək. Məsələn 0 versəydim 0 çıx 4 16, 16 çıx 6 10 alınardı, daha böyük alınardı. İndi -5 alındı, amma 3 özü daxil deyil. Deməli bu -5-dən daha böyükdür. -5-dən daha böyüksə ən az nə olar? -4 olur. Aydındır? Bəli. Minimum deyəndə aldığım qiymətdən bir böyüyünü götürürəm, maksimum deyəndə aldığım qiymətdən bir azını götürürəm, daxil deyilsə. 16-cı sual. 16-cı sualda maksimum B üstəgəl C böl A istəyir. Nə edə bilərik baxaq? Deməli mən B üstəgəl C böl A-nın çox alınmasını istəyirəmsə, B ilə C-ni çox götürməliyəm, A-nı az. Və C deyib ki, tam ədəddir, müsbət tam ədəddir, A, B, C hər üçü müsbət tam ədəddir. A-nı çox götürəm, ən çox 7-dir. C-ni çox götürəm, ən çox 9-dur. Çünki bizə tam ədəd deyib 10 götürəmirəm. A-nı nə götürə bilərəm? Ən az 2. Bu da 16 bölü 2, 8. Amma cavabı E verib. Niyə? Hə, uşaqlar, biz B-ni A-dan götürüb 7 yazdıq. B 7 ola bilməz axı. Biz B-ni maksimum neçə götürə bilərik? 3 götürə bilərik. B-ni 3 götürə biləriksə, bir dənə qələmi təkrar tapaq. Ha, 7 qələm. Kapitan değil. Necə? Ben yavaşlayacağım buradan. Kalemle iyi. Bəli, qələmin yerini itirmişdik. Elmir bizə kömək elədi, tapdıq. Hə, qələmin yerini itirmişdik. Elmir tapdı bizim üçün. B ən çox nə ola bilər? 3. Biz B-yə 7 yazmışdım, mən A-dan yazmışdım. C maksimum nə ola bilər? 9. A-nı az götürməliyəm. A ən az nə olar? 2. 3 üstəgəl 9 bölü 2, 6. Yəni E variantı olur cavab. Bu da teslim edərsiniz son sual idi. Sağ olun şagirdlər.